Axşamınız xeyir, hörmətli tamaşaçılar. Mən adətən çıxışa başlamazdan əvvəl həmişə bir dəramətlə başlayıram. Bu səfər amma görün, buna ehtiyac yoxdur. Nəyə görə? Ona görə ki, bu bir həftə ərzində millət o qədər təhqir olundu ki, əgər mən bu təhqiramiz hadisəni bir yerdə oxusaydım, görsəydim, eşitsəydim ki, hansısa bir millətin başına belə bir təhqiramiz iş gətiriblər, həmin o millət mənim gözümdən düşərdi. Necə ki, mən bu səfər özüm öz gözümdən düşdüm, həqiqətən. İndi izahını verəsəyəm sizə. Ona görə mən bir qədər geriyə qayıdıram. Bir il bundan əvvəl, bir ildə yox, 10 ay bundan əvvəl, bilmirəm, yadınıza gəlir yoxsa yox, Jara festivalı keçirilirdi, Jara festivalı. Və Mqoyan Zara adında bir nəfər erməni də dəvət olunmuşdu. Və bizim millət sevər, həqiqətən, xalqını, millətini sevən müxalifətimiz öz etirazını bildirdi buna. Dərhal susturdular. Və bizim Mətbuat Şurasının sədri, onu yoxlamaq lazımdır ki, bu adamın 10 illik təhsili var, yoxsa yox. Çünki elə bir savadsız söz dedi ki, Zara bura əlində silahla gəlmir. Niyə? Silahla gələ də bilərdi. Bizim gömrük bunu buraxardı rahatlıqla. Qırıcı təyyarınla da gələ bilərdi, tankla da gələ bilərdi, BTR-lə də gələ bilərdi. Nə isə sizlə gələ bilərdi. Sadəcə olaraq susturdular müxalifəti ki, bu əlində silahla gəlmir. Bu bir Einsteinin ixtirası idi. Bu bir Landau'nun kəşfi idi ki, biz bilmirdik ki, Zara əlində silahla gələ və ya da silahsız gəlir. Çox savadsız bir arqument gətirmişdi. Həqiqətən çox savadsız bir arqument idi. Amma yaddan çıxartmaq lazım deyildi ki, Azərbaycanda hadisələr başlayanda 30-40 minə qədər erməni yaşayırdı və bunların bugünkü nəvə nəticələri bu saat at oynadılar. Demişəm, yenə də təkrar edirəm, bəli, at oynadılar. Heç kim bunları deyə bilməz, sənin gözün üstündə qaşın var. Bəli, Mqoyan Zara gəldi, konsertini verdi, 2-3 gün oxudu və dedi ki, gördünüz, mən o dediyimi yedirtdim. Və bizim də iqtidarda oturanlarımız da dedilər ki, millətə başa saldılar ki, biz hikkəmizi geridəsiyik, sözümüzü geridəsiyik. Siz heç kimsiz bizim üçün. Qulsuz siz. Yazında qalsın bu qul sözü. Siz qulsuz bizim üçün. Bu hadisənin üstünə ötdü təxminən biri 10 ay. Mxitaryan məsələsi çıxdı ortalığa. Mxitaryan gəlməsindən ötürü biz lap belə payandaz olmuşduq. Bizim nazir, necə deyərlər, o boyda gövdə. Lap belə məliyirdi ki, Mxitaryan gəlsin. Nə lazımdır, mən göndərirəm. Mühafizəçi, nə bilim, nə, o qədər təkliflər. Mxitaryan gəlmədi. Axırda da dedi ki, Mxitaryan qorxdu bizdən. Yadınızda qalsın, Mxitaryan qorxmadı heç nədən. Ermənilər qorxmurlar heç nədən. Qorxsuydular, torpağımızı 20%-ni işğal eləməzdilər. Onlar qorxmurlar ki, işğal eləyirlər. Hər dəfə də deyirik ki, qorxurlar bizdən, gündə də bir ən az 50 dəfə atəşkəsi pozurlar. Bu nətəri qorxmaqdır. Bir dəfə də biz pozaq da atəşkəsi. Gözümüzdə qalmasın. Deyək ki, biz də öz gücümüzü göstəririk. Bizim müdafiə naziri deyir ki, bir də hücum eləsinlər, gör neyəcəm. Nə qədər müdafiə hücum eləyərlər? Bir dəfə də biz hücum eləyək də. Bir dəfə də biz özümüzü göstərək də. Bəli, mən biraz mətləbdən uzaq düşdüm. Mxitaryan məsələsinə. Mxitaryan məsələsindən ötürü biz əldən ayaqdan getdik. Mxitaryan gəlmədi. Hətta bəlkə də Mxitaryan desiydi ki, mən gəlirəm bir şərtlə ki, erməni bayrağı dalğalansın, biz onu da gedəcəkdik. Onu da razılıq verəsiydik. Gəlmədi Mxitaryan. Əvəzində onun pərəstişkarları gəldi, fanatları gəldi və həmən köynəkdə gəzirdilər şəhərdə. Nümayişkarana surətdə. Bilirsiniz, bu nə deməkdir? Bu, o deməkdir ki, yəni ki, əlcə yatırdılar. Dueldə belə bir məsələ var, deyir ki, əlcə yatırdılar, pirçatqa atırdılar ki, mən gəlmişəm və Mxitaryan köynəyi ilə gəzirəm. Kimin nə cəsarəti varsa mənə yaxınlaşsın. Və mənim polisim də, bizim polisimiz də, bizə bir söz var, mənim polisim məni qoruyur. Mənim polisim də onları qoruyurdu. Mən özüm şahid olduğum hadisəni deyirəm. 3-4 nəfər gedirdilər Mxitaryan köynəyi ilə bərabər, halbuki bizdə 4 nəfərin getməsinə qadağadır ya. Artıq buna deyilər, kütləvi yığışma deyirlər. 4 nəfər gedirdilər Mxitaryan köynəyi ilə və 2 nəfər də polis, 2 nəfər, 3 nəfər polis bunları yaxınlaşdı. Mən də qıraqdan seyr eləyirəm. Bilirsiniz, o polislər ki, özümüzünkülərin üzərinə şığıyırlar, dəyənəklə şığıyırlar. Elə bil ki, nə görürlər, ilan görürlər, canavar görürlər, elə şığıyırlar. Amma bunların üzünə, bunlara yaxınlaşdılar çox mələk sima sifəti ilə. İndi bunlar Rusiya bilmirlər polislər, nəsə dedilər, onlar da əlinə deyir ki, valay, idisi deyiləm zəymitiz.
Bunlar dedi, üzr istəyirik, gedib işimizlə məşğullarıq. Bunların işi nədən ibarətdir? Kim bunlara yaxınlaşsa, həmən bu Mıxtariyan köynəyə giyənə yaxınlaşsa, onlara bir söz desə, dərhal onun başına dəyənə yendirmək, əgər dəyənəkdən qorunarsa, deməli, müqavimət göstərdi, dərhal cibinə kakayını atmaq və bunu həbs eləmək. Bizim, bəli, polis bunların işi bundan ibarətdir. Acınacaqlı bir vəziyyət idi. Çox acınacaqlı. Və heç də mən şübhə eləmirəm ki, gələn ildə bunu oxşar hadisə baş verərsə, kimsə deyər ki, bura Ermənistan bayrağı dalğalansın. Bizə deyərik ki, nə olsun, hə, nə var burada, parçadır da, gəlsin dalğalansın. Bir dəfə gəldi Mıqoyan burada mahnı oxudu, hindi də Mıxtariyan köynəyi burada gəzdirildi. Gələn də buna bənzər ayrı iş ola bilər. Çox təəccüblüdür. Mən bir məsələni demək istəyirəm sizə. İndi bunlar köynəklə gəliblər. Nətəri keçiblər bunlar gömrükdən? Bax, təəccüblüsü budur. Gömrük bunu yoxlamır, gömrük buna baxmır, gömrük neynəmir, gömrük bilirsiniz. Mən diplomatik pasportla, yoldaşımla gedib gələndə, ildə bir dəfə gedib gəlirdim. Çox qalmırdım Bakıda. 3-4 gün çox qala bilmirdim. Əsəbləşirdim. Mənim çantamı, sumkamı, ciblərimi elə yoxluyurdular ki, nəsə burdan tapmadılar hökmən. Baxmayaraq ki, mən diplomatam. Mən bunların üstündən qışqıra da bilərəm ki, yoxlamağa ixtiyarınız yoxdur sizin. Amma çəkirdim bunları ki, tarix də o qalsın. Elə bu yoxluyurdular bunu. İğniyə sapa qədər yoxluyurdular. Ki, nəsə mən keçirə bilərəm, apara bilərəm. Amma halbuki mən bir dəfə bu sosial şəbəkədə mən çıxış edib demişdim ki, Fəxrəddin Abbaszadənin emisarları bura gəlir, kitab gətirirlər, jurnal gətirirlər, nə gətirirlər, onu xahiş edirəm yoxlasınlar, onda bunu yoxlamırdılar. Nə isə aparıb gətirə bilər, amma Vahabzadəni yoxlamaq lazımdır. Ona görə ki, Vahabzadə bugünkü iqtidarın nəzərində vətən xaindir, millət düşmənidir. Çünki mən sözün düzün deyirəm. Bu gömrük hara baxırdı? Gömrük niyə yoxlamırdı bəs? Gömrük görmür ki, Mıxtariyan köynəy gəlir bura. Ona baxaydılar. Niyə baxmadılar? Niyə nəzərdən qaçırdılar? Və bu gündə və bizim küçəmizdə həmin o müstəqillik günü, Respublika günü, Cümhuriyyət günü, nə günü bunlar gəzirdilər. Mıxtariyan köynəyi ilə. Bu artıq bizim sifətimizə vurulan bir şillə idi. Millət də buna baxıb susurdu. Mən ötən çıxışımda da demişdim, bizə dəfələrlə bu sözü 70 il ərzində internasionalizm, internasionalizm, internasionalizm. Bunu bizə zorla beynimizə girdirdilər. Hindi də gəlib multikulturalizm, hindi də gəlib ortalığa çıxıb tolerantlıq, qutaraq bu tolerantlıqdan. Nəyə görə mən olmalıyam tolerant, nəyə görə mən olmalıyam multikultural dəyərlərə önəm verməliyəm, erməni amma yox. Torpağı bizdən gürcü istəyir, o mədəni xalqdır. Mən səsimi çıxartmalı deyiləm, çünki mədəni olmalıyam mən. Erməni işğal eləyir, ona bir söz deyən yoxdur. Mən əgər səsimi çıxarsam, mən olaram qeyri-mədəni xalq. Rusiya həməşə Ermənistanı dəstəkləyir, bizi tapdalayır. Biz səsimizi çıxarda bilmirik. Nəyə görə? Ona görə ki, biz mədəni xalqıq. Bizi mədəni xalq kimi tanısınlar. Nəyə görə? Mən istəmirəm mən tanısınlar mədəni xalq kimi. Qutardı, yetər artıq. Bilirsiniz, sonra da bizim də bu politoloqlar, siyasətçilərimiz çıxış eləyib deyirdilər ki, biz öz mədəniyyətimizi göstərdik. Gördünüz, bizdən bu mədəni xalqıq. Bu mədəniyyət deyil. Bu mədəniyyət deyil. Bu, bilirsiniz nədir? Bu məzlumluqdur. Bu yazıqlıqdır. Miskinlikdir ki, biz öz sözümüzü deyə bilmirik. Çünki bilirik ki, həmin o polis məni yox, onları qoruyurdu. Əgər bura Mıxtariyan gəlmiş olsaydı, inandırıram sizə, bütün bəlkə də Daxili İşlər Nazirliyinin yarısı bunu qoruyacaqdı. O da güldü, gəlmədi. Gülürdü o. Sonra da biz dedik ki, artıq o limitini bitirib, zəif oyunçudur. Belə zəif oyunçudur, bizim nazir niyə belə yalvarırdı bunun gəlməsindən ötürü? Biz nəyə görə öz miskinliyimizə belə don qeydiririk? İndi mən sizə bir söz deyim, iqtidara oturanlara. Bilmirəm, bunların hansı rus dilini bilir, hansı rus dilini bilir deyə bilmərəm, amma bu kitab, mən deyəcəyim kitab rus dilinə tərcümə olunmayıb. Azərbaycan dilinə tərcümə olunmayıb, üzr istəyirəm. Azərbaycan dilinə tərcümə olunmayıb, rus dilindədir. Müəllifi də Albert Camus-dur. Vastanya Rabov, Qulun Üsyanı. Bu kitabı tapın, oxuyun. 150-160 səhifədir. Çox deyil. Xüsusilə də siz həmişəki kimi çıxırsınız məzuniyyətə. Məzuniyyət vaxtı bu kitabı tapın, oxuyun. Vastanya Rabov, Qulun Üsyanı. Çox təəssüflər ki, bu kitab dediyim kimi tərcümə olunmayıb Azərbaycan dilinə. Amma sizə hardası yarıya bilər işinizə. Bilirsiniz, qul heç nə bağışlaya bilmir. Qul başını qaldıranda bağışlaya bilmir. Qul başını qaldırana bir dəfəlik başını qaldırır. Və öz hökmüdarlarının ətini də yeyir. Tikə-tikə kəsib onu da yeyir. Və uf demir. Bu kitabı tapın, oxuyun.
Bu mənim sizə məsləhətimdir. Deyəcəklərim bu qədər. Gecəniz xeyirə qalsın.